böyük və tükənməz bir qüvvədir. Gənclər, bugünün sabahı işıqlı gələcəyimizdir. Gənclik gözəllikdir, gücdür, ümiddir. Biz müstəqil Azərbaycanın 21-ci əsrdə yaradanı, quranı və inkişaf etdirənləriyik. Fəxrlə, fərəhlə deyə bilərik ki, müasir Azərbaycan gəncliyi milli mənəvi dəyərlərimizi, ana dilimizə, ata-babalardan qalan gözəl adət-ənənələrimizi qoruyub yaşadır. Müasir Azərbaycan gənclərinin ən böyük uğuru 2-ci Qarabağ müharibəsində iştirak edib qalib olaraq çıxmaqdır. Biz fəxr edirik ki, bu qələbə bizim gəncliyimizə təsadüf etdi. Qalib prezidentimizin qeyd etdiyi kimi, rəşadətdə Azərbaycan ordusunun tarixi zəfəri gənclərimizin bitib-tükənməz vətənpərvərliyini bütün dünyaya nümayiş etdirdi. Gənclərimiz bugün həyatın bütün sahələrində yaxından iştirak edir. Zəngin mədəni irsimizin qorunub saxlanılması və təbliği yolunda mühüm addımlar atır. Prezident İlham Əliyevin dediyi kimi, Azərbaycan gəncləri fəaldırlar, vətənpərvərdirlər, biliklidirlər və savadlıdırlar. Bugün biz gənclər heç vaxt olmadığımız qədər aktivik. Biz milyonlar şəklində birləşib, könüllük hərəkatında iştirak edirik. Azərbaycan gəncliyi vətənpərvər gənclikdir. Oğlanlar doğma torpağa, vətənə olan sevgilərini, Azərbaycana bağlılıqlarını tarixi müxtəlif dövrlərində canları, qanları və zəkaları ilə nümayiş etdiriblər. Gənclər gününüz mübarək! Yaşa doğma Azərbaycan!